Avstraliyada 140 min dollarlıq ziyana səbəb olan yaxta qəzası ilə bağlı bəzi detallar məlum olub. Milli Az New York Post-a istinadən xəbər verir ki, yaxtadakı kapitan və matrosun laqeydliyi səbəbindən ağır qəza baş verib. Hakim qarşısına çıxarılan 26 yaşlı matros Cheya Handley məhkəmədə səhvini boynuna alıb. O bildirib ki, qəza baş verən zaman kapitanla cinsi əlaqədə olub. Mən başa düşürəm ki, səhv məndədir. Mən içkili idim və həmin anda kapitanla sekslə məşğul olurdum. Matros məhkəmə zalında söyləyib. Qeyd edək ki, sükan arxasında kimsə olmayan gəmi əvvəlcə mayaka, sonra da başqa yaxtaya çırpılaraq 140 min dollarlıq zərərə səbəb olub.